Good evening everyone. Axşamınız xeyir, xanımlar və cənablar. Bu gün biz Bəhram Məmnuniyyətdən Prezident Əliyev və Baş nazir Paşinyanı Brüsseldə təşkil olunmuş 5-ci görüşdə qəbul etdik. Bizim fikir mübadiləmiz səmimi, açıq və nəticəyönümlü idi. Əsas diqqət Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesinə yönəldilmişdi. Liderlər Cənubi Qafqazda sülhün bərqərar olunması üçün birgə istəklərini ifadə etdilər. Mən müvafiq şəxsləri təqdir edirəm. Biz gündəliyimizdə olan bütün məsələləri birlikdə nəzərdən keçirdik. Bu yaxınlarda sülh sazişi ilə bağlı Amerika Birləşmiş Ştatlarında keçirilmiş müsbət danışıqlardan sonra bu impuls saxlanılaraq Azərbaycanla Ermənistan arasında əhatəli sülh sazişinin imzalanması üçün qətiyyətli addımlar atılmalıdır. Sərhəd məsələlərində biz irəlləyişi və sərhədlərin delimitasiyası ilə bağlı atılacaq növbəti addımlar müzakirə etdik. Həmin kontekstdə liderlər sərhəd məsələləri ilə bağlı iki tərəfli görüşlərin bərpasına dair razılığa gəldilər. Liderlər 1991-ci ilin Almatı bəyannaməsinə və Ermənistanın 29800 kvadrat kilometr və Azərbaycanın 86600 kvadrat kilometr ərazisinin toxunulmazlığına birmənalı sadiqliklərini təsdiq etdilər. Sərhədlərin delimitasiyasının yekunlaşdırılması danışıqlar vasitəsi ilə baş tutacaq connectivity. Mağlantılar məsələsində tərəflər regionda nəqliyyat və iqtisadi əlaqələrin bərpası istiqamətində müzakirələrdə aydın irəlləyişə nail olublar. Bu mövzuda, xüsusilə də Naxçıvana və əks istiqamətdə dəmir yol əlaqəsinin bərpasına dair mövqelər olduqca yaxınlaşıb. Dəmir yolu əlaqələrinin bərpası ilə bağlı modallıqları və konkret qrafik üzrə zəruri inşaat işlərini özündə əhtiva edəcək ümumi razılaşmanın yekunlaşdırılmasına dair müvafiq heyətlərə təlimatlar verilib. Bu işdə tərəflər Ümumdünya Gömrük Təşkilatından dəstək alınmasına dair razılığa gəliblər. Humanitar məsellərə gəldikdə, qarşıdakı həftələr ərzində saxlanılan daha çox şəxslər azad ediləcəkdir. Öz tərəfimdən onu vurğuladım ki, sadəcə yolunu azan və qarşı tərəfə keçən əskirlərin sürətli prosedur vasitəsilə azad olunmalarına dair qarşılıqlı anlaşmanın təmin olunması davam etdirilməlidir. Biz həmçinin itkin düşmüş şəxslərin taleyi ilə bağlı və minaların təmizlənməsi işinin sürətləndirilməsinin vacibliyinə dair müzakirələr apardıq. Biz keçmiş Dağlıq Qarabağ muxtar vilayətində yaşayan ermənilərin hüquqları və təhlükəsizliyi məsələsi ilə əlaqədar müzakirələri davam etdirdik. Mən Azərbaycanı beynəlxalq ictimaiyyətlə sıx əməkdaşlıq çərçivəsində həmin əhalinin hüquq və təhlükəsizliyinin təmin olunması ilə bağlı müsbət gündəliyinin formalaşdırılmasına dəvət etdim. Mən həmçinin Bakının bu əhali ilə şəffaf və konstruktiv dialoq aparması zərurəti məsələsini qaldırdım. İnanıram ki, düşmənçilik ritorikasından çəkinmək, qarşılıqlı məqbul həll yollarına nail olmaq üçün xoş niyyət və liderliyin nümayiş etdirilməsi vacibdir. Avropa İttifaqının gizli gündəliyi yoxdur. Bizim yeganə məqsədimiz Azərbaycan və Ermənistanı əhatəli və ədalətli sülhə nail olmaqda kömək etməkdir. Biz onların birgə səylərinə dəstər verməyə hazırıq. The Brussels meetings Biz Brüssel görüşlərini mümkün qədər tez-tez keçirmək barədə razılığa gəldik. Liderlər növbəti dəfə Brüsseldə iyul ayında görüşəcəklər. Artıq bəyan etdiyimiz kimi biz yenidən yaxın gələcəkdə Fransa prezidenti Macron və Almaniya kansləri Scholz-la Çin öhdə keçiriləcək 2-ci Avropa siyasi birliyi zirvə toplanması çərçivəsində görüşəcək. Mən həmçinin liderləri oktyabrda Granadada təşkil ediləcək 3-cü Avropa siyasi birliyi zirvə toplanması çərçivəsində daha bir belə görüşə dəvət etmək niyyətindəyəm.